Videonun sponsoru OyunBazar. Steam ve PlayStation platformaları için oyun açarları ve hesabları satan online mağaza. Mağaza münasib qiymət ve çeşidliyle seçilir. PlayStation 4, 5, Steam ve diğer platformların oyunlarını sərfəli qiymətə təşkil edir. PlayStation hesabları ömürlük, Steam hesabları ise 12 ay garanti aldı. Yaxın zamanda mağazaya EA Play, PS Plus ve sair hesabların əlavə olunması gözlənilir. Gamerlərin əsl axtardığı bir oyun mağazasıdır. Səhifəni təqib eləməyi və yaxından izləməyi unutmayın. Yaxında giveaway-lar var. Günün nətər idi? Rose nəsə tərəvəz yiyirdi. Bəs dentist aparmaq? Yox, nə dentisti? Demək ki, yaddan çıxıb... Yox, təbii ki, yaddan çıxmadı. Elə bildim, sabah sən aparasın. Yox, bugün idi. Mən bu sabah işləyirəm. Axı sabah deyir, 6-cı gündür. Hə, mən də artıq işləməliyəm. Amma niyə hər həftə? Hə, Kodi, o vəziyyətdə deyiləm də, yəni, qırıl burdan. Başa düşsən ki, biz ikimiz də nəsə eləyirik, nə deyirdi. Onu işlətmirəm, sadəcə fakt deyirəm. Niyə demirsən ki, biz boşandıq? Hə, prost elə. Pingi var sənim. Nə ping, ala? Deyir, mey, mənim üçün asan deyil. Qızı sən tərcüm edirsən mən? Nə qaldı? Sənin səsindən qız nətər olar? Sən çatdıramsan, qoy mən səs şey eləyim, tərcüm eləyim. Qız sənlikdir. Yaxşı, balaca qız mənlik, arvad mənlik. Bir dənə kod idi mənlik. Bir dənə kod idi mənlikdir. O nə idi? Son moment. Deməli, hər kəsə salam, Trigent Septem kanalına baxırsınız. Və bu mənə Mag. Xoş gəldik. Bəli, xoş gəldik. Yoxdan görmürdüz, eşitmiriz daha doğrusu. Çoxdan eşitmirdiz və It Takes Two oynayırıq. Onda xoş gəldin demək vəzində xoş eşitdin, xoş dedin xoş. Demək olar, yox. Nəysə, deyir, gət on bir saniyəlik film mənimdir. Rose. Deyir, başa işsən, biz səni çox istəyirik. Aha. Və arada elə olur ki, nəmlə. Və düzgün olmayan şeylər eləyirik də. Demək istədiyimiz odur ki, mama və ata, biz yollarımızı ayırmağı seçdik. Qızın qulaqlarına bax, lakatır deyilə bil. Onları ev otağımda oynayam, deyir. Yaxşı, get, deyir. Get, filə qoy yerinə, fil mənim. Belə fikir ver, arvad pis deyil, ha. Milf Hunter Septim. Aha. Film uğradı. Bir... Aha. Qız gildən bir də taxtadan oyuncaq düzəldi özünə. Oho. Bu da oyuncaqlar. Bu da oyuncaqlar. Deməli, oyun İki dənə ər-arvad haqqındadır, hansı ki boşanmaq istəyir və uşaqları bunu istəmir. Ona görə də uşağı, hətta onların uşaqları da, bir dənə uşaq. Uşaqlar bir dənə deyil axı. Brat, Azərbaycan dili. mən də tam çıxaramıram. Onların uşaqları, onların uşağı yaxşı. Doktor Hakim, sən onlara kömək eləməlisən indi. Onlar bir yerdə olmalıdırlar, qalmalıdırlar. Doktor Hakimin niyəsi ərəb adı var, amma özü İspanyalıdır. Sevgi işdir, görürsən? Qoy, siz işləməlisiniz üstündə, boş verməməlisiniz, pes eləməməlisiniz. Mam, papa. Arzulayıram ki, yenə dost olasınız. Nəysə, bunlar boşanır, qız bunu istəmir, ona görə hansısa... Hansısa bazardan aldığı kitabı oxuyur və bu da oyuncaqları kitabını oxuyub əslində, bəs onu göstərməyiblər oyunda. O arxa planda qalıb. Uf, ox. Uf, ox nə dala? Yazılıb da uf, ox dedi. Subtitrdə. Ah, ah, ah. Bu həyə səsləndirməsi kimi elədim. A, kömək eləyin, ha. A, kimsə. Kodi, yatmağa çalışıram. Soğukçu nə? Soğukçu mən. May, bu sənsən? Kodi!
Niyə gül parçası kimi görünürsən? Sən niyə taxta kuklasına oxşayırsan? Hə? Dir, özünə bax. Nə qardın? Mən nə edilmişəm, ola? Mən yazıq. Ə, bu da sənlikdir, davay. Dir, aa, niyə həmişə onu günahlandırırsan? Mən doktor hakim mən. O sənə oxşuyur ya daha çox, ona görə sən səsləndirməlisən. Mənim rektorum oxşuyur, onun kimi buradır. Davay, davay. Dir, mən axırıncı kopyayam. Çünki ən yaxşı satılan kitab olmuşam, sevgi kitabıyam. Və indi ikinizə də kömək eləyəcəm. Bu bir kabustur. Biz oyanmalıyıq. Ay yox. Oh my. My. May dirildi, Vaistino dirildi. O aman tanrım. Burada oyana bilməzsən. Hörmətli kitab. Necə oyana bilərik? Ko, demək. Siz öz ilişkinizi düzəltməlisiniz. Yox, biz boşanırıq. Və bu zordur. Yox, əziyyət çəkməlisiniz. Hələ də bir yerdə olmalısınız. Boşanmaq olmaz. Və qızınızı kömək eləyəmişəm. Söz eləmişəm, qızınıza kömək eləyəcəm, hə. Və siz ikiniz və bu göl kimidir və nəsə baş salır, bunlar da qoz qoymur. Hayda, arada yaddan çıxı tərcüm eləmədim, deyir. Gedər Rozdan yanında, deyir, aha, o bilmir nə baş verir. Qəşək. Dava, getdik. Və indi 2021-ci ilin ən yaxşı sistem mexanikalarından tanış olacaq. Bəli, bəli, bəli. Bu arada oyunun aldığı mükafatları bilirsəm, mən heç birini bilmirəm. İki dənə almışdı, yoxsa bir dənə? Yadır, nə, amma bilmirəm. Burası bilirəm ki, mükafat almışdı. A, özüldüm. İlin oyunu nağdı bu oyundu. Game of the Year. Hop. Joseph Fares'in oyunudu. Haze Light Studiosu. Nə istəyəm, mən bu qədər detalları bilmirəm. O, ha, sən şeylərsən. Tərcümə elə damıq. Heç bir fikrim yoxdur, deyir. Amma nə baş verirsə, biz o pilləkəni o şeylər, zibillər olmadan salamayacaq. Deyir, axı qaşlar deyir, mələ bətər eləyəcək. O barədə sonra düşünərək. Gedək prosonları gətirək. Aha, birini tapdı. İki dənəsi burdadır. Getdik. Deməli, bu hissəni biz Maqdan artıq üçüncü dəfə də oynayırıq. Çünki bir dəfə çəkilişdən kənar özümüz üçün oynadıq. Sonra qərara gəldik ki, kanal üçün oynayaq. Sonra da çəkdik iki dənə chapter, yəni iki dənə bölüm. Sonra gördük ki, səslərimiz zapis olunur. Daha doğrusu, Maqın səsi yazılıb, mənimki yox. Ona görə də üçüncü dəfə də oynayırıq. Ona görə buraları artıq bilirik. Tullanırıq buradan bu tərəfə. Və bilməyimizə baxmayaraq, yenə də nubluq eləyəm, yenə də Maqın ekranına baxıram. Soldakı mənəm, yəni arvad rolunu götürmüşəm. Çünki bundan əvvəlki... Qadın rolunu. Bundan əvvəlki videoda da çünki... Video çəkmək cəhdlərimizdə də onu götürmüşdüm. Ona görə də saxlayırıq burada. Getdik. Oyun bizə əsas şeylərlə, idarə ilə, kontrollarla tanış eləyir. Buralarda. Aha, deyir, başını aşağı əyirəm. Ayda, belim ayə. Deyən, caps lock budur, nə babat qaçırır, ona bax. Mən qaçmama bax. Yo, ən başda görətərləyir, ən başda. Dayan. Dayan da bir də gəlir. Təzdən qaç. Hoppan, sən də hoppanı vanyı masə eləyir, hə? Mən də buna bax, mən də ikinə bax, görətərləyir. Oh. Salta var oraya. Lol. Salta, özünü itəlləyir. Yəni, mən düymən prosesi həbsə alıram. Butana. Perikat eləyir məndə, Dark Souls-a baxıb. Hop, so, qəşək. Üçə kimi saymırıq, fikir ver. Birinci üçə kimi sayırdıq. Hə, da yəni də. Üçüncü dəfədə saysaydıq qəribə olardı. Üçə qəribə. What the f... Sənə görə yıxıldım. Bax, buna görə boşanırıq, bax, sənin bu uğraşdığına görə. Getdik.
Deyən abi yadından çıxdı deyən bunu belə itələmək lazımdır. Gət gət. Gət gət. Davay gətirdim. Gel bura. Buradan bura. Qəşəng. Qoşuruq. İndi bundan tutuşuruq gedirik. Getdik. Gək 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 gək. Çox spoiler vermə də. Qoy ilk dəfə baxanda elə bilsinlər ilk dəfədir oynayır. Oh my god, belə şey görməmişəm. Bu nədir belə? Ha, şo götürdün getdik. Bu tərəf deyil amma. Ha. Deyir, mənim saltomu gördün, gəl bir deyilik. Ha, yaxşı da, salto üçün gəlməmiş. Bura. Görsən, arvad, uzay arvad deyirəm, qadın demirəm. Oğraşın biridir. Yaxşı eləyir boşanır. Oğlanı bəxtə gətirib. Ha, sox çıbə. Məncə hakimi yandırmalı. Sox. Davay da gəl tut da burdan xiyar. Qəşəy, bu arada Mac Gamepad'la oynayır, ona görə onda A, B, Y falandı. Y, hə. Bu PlayStation Gamepad'ıdır. Amma mən üçün fərqi yoxdur, görürəm yenə də. Daha doğrusu başa düşürəm. Soxmalıydı da oradakı PlayStation Gamepad'ı alıb. PlayStation Gamepad'ı daha zordur. Qay, Xbox, Xbox Forever. Mey, bura bax. Buradadır, bax qız. İki addımdadır, əslində gedib gedə bilərlər. Ha, doğrudan. Davay, tərcüm elə. Aaa. Yolumuzdan çəkil axmaq kitab. Çəkil yolumuzdan. Qızımla danışmaq istəyirəm. Sənin dostu, sənin qızın. Elə danışsa, elə bil sənin... Sənin də xiyar. Kitabda danışdı, eyvam. Mənim də maraqlıdır. Deyir, çəkil yolundan. Məncə kitab nəsə bilir bizim bilmədiyimiz. Ay, bilir. Kədəm. Sizi kimləsə tanış edin, zəb edin. Polis olsun, bu mən. Mən sizə səsinizi niyə tanıyıram? Mən? Məni tanımırsan, yox, yox, yox. Heç vaxt görüşməmiş, heç vaxt. Tosaran oxşuyur. Çünki Tosarandır. Düzdür, Tosaran Kuepasa. Bu oğlanı tanıyırsan, deyim, bu Kodidir. Bilirsən, bütün zibili evdə səni bu yığdırıb, bax. Yox, yox, yalan söhbət, yalan söhbət. O, sən. Sən mənim durbalarımı zirzibillə doldurdun. Ay, yox, ancaq toz yığışdırmışam, özüm ölüm deyirəm. Durbalar deləy çalat. Öl bilir. Aa, iğrəncdi. Və bu tozdur səncə? Bilirsən, bu çatı məsələ. Buna gör, qırılı və xiyar, sən qırmısan. Sən söz verirsən ki, təmir eləyəsən məni. Bana görürsən, görürsən. Əvəzində deyir ömürü qoymuşsan kənara. Lüp. Mikrofon yox oldu, mikrofon öldü. Niyə la? Düşdü yerə, hiss eləmədin səsini. Hiss elədim. Yox, düşdüyünü hiss eləmədim, öyle lüp səsi eşitdim. Aaa, yaxşı da. Yenə Rose-u qayıtmaq istəyirsiniz. Danışmaq istəyirsiniz qızınızla? Nə, pox yiyirsiniz zaten. Pox yiyirsiniz. O da görə deyir, Tostoranın yanında qalxın. Niyə deyə bilirsən deyir, çünki siz barışmalısınız. Kollaborasiya eləməlisiniz, iş birliyi. Və çünki bir yerdə işləmək hər şeyə açardı. Başa düşdünüz. Burasını başa düşdünüz nəyisə. Hasta la vista və uğurlar. Nəyisə deyir, xiyar kitab. Bu heç vaxt olmamalı idi, əgər sən onu xarab eləməsəydin, o heç vaxt olasıdır. Hər şeydə mən eləyirəm. Onu sən də söz verdiyin kimi təmirləsəydin, düzələrdi. Nəsə, qadın burada mühəndisdir bu arada. Yəni, iş vəzifəsinə görə. Yox, deyir, ömürlük qalmamışıq burada, deyir. Boşanacaq. Buradan çıxaq, sonra boşanaq. Aha, deyir, birinci əsas bədənlərimizə qayıdaq. Gedək bu toz soranını məhv eləyək. Axmaq toz soranı. Yox, yox, yox. Gedək bu toz soranına sorduraq. Pis danışma. Ay, öldüm. Orada keçənə... İndi öldüm. Dəyəsəm, keçə də və mən öldüm, sən niyə ölürsən indi? İndi də ikimiz öldük də, brad. Collaboration demədi. Collaboration. Ölürüksə bir yerdə. Ha, isə. Göz qoy, sən qaldırım yuxarı. Tolun. Deyən, ha tərəfə. Gözdə. A, deyən. Elə sıra zora gir, sıra zora şey gir.
Sağa, ayaşa, düz düz. Ayaşa, ayaşa. Qəşəş. Keçən dəfə prosta şeyə baxırdım, başqa yerə baxırdım. Gəl. Getdik. Bu zor deyil. Sən öl. Çox kayf verir o turbaların içindən getmək. Jump. Yandı burada. Yaxşı ki uşaqlar görmədilər əslində buraları. Çünki sən kimi ölürdük burada yəni prosta. Hər saniyə ölürdük. Ay da yox, səhv elədik. Mal. Hər şey sənə görə oldu. Sən vaxtında tutmadın onu. Yaxşı roleplay eləyirsən ha. Ha, indi niyə gəldik? Şey, indi... Ha, indi gəlməlisən bura. İndi sən gəlirsən bura. Mən səni buraya yuxarı qaldırıram, ayısa. Onun üçün tullan. Ay, yox! What the... Hop, aaa! Buna bax! Aaa, baqa düşmüşəm! Gördüm. Sən niyə həmişə baqa düşürsən? Yüzünə nəhlət. Buna bax! Gördüm, gördüm. Tamam, tamam, kaçırsan. Michael Jackson oldu ne? Dım, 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 dım. Hətta əylməyi belə onun kimidir de yani. Mənə elə gəlir ki ölsəm düzələcəkdir bu, amma... Yox, yox, ölmüş. Dım, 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 dım. Diyan, sən oradasan, hə gördüm, sən qabaqlamısan mənim. Qabağa getmişsən. Hop. Ölü bir dəfə, onun üstündən gir, ölü bir dəfə. Elə, elə, elə yazım. Aha. İnşallah, yox. Heç olmaz, bu çapdır bir ölü yox, təzin girərik. Nə tə, buna bak, bir ayağı üstə durmuşam, buna bak. Oy, bunu gördüm. Bazarsan belə bir şey. Burad, mənim qarnım ona icazə verməz, ey. Qarnıma bak. Getdim. Şıkı. Burad, orada neyse fırlamalısan, ey. Fıramamalıyım, bunu yığışdırıram, gəlirsən səri. Ay, yaşa. Qəşək. Ay da, burası yadında da. Təbii ki. Davay, getdi, əvvəkim. Bir dəfədən eləyə biləcəyim, haqqı. Davay, yoxlayıq. Getdi. Getdi, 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 getdi. Böyle sizə qaçırsan, gülürüm buna. Qəşək. Aha, bir dəfədən. Birinci dəfədən. Belə deyim də sizə, hər dəfə bununla bir... 6 dəfədən, 7 dəfədən keçirdik onu. 10 dəfə. Ayda ilk dəfə hə, 10 dəfə. Azaltma görüm. Ayda, mən göydə yıxıldım. Diyan, mən sən kamerana baxırdım, dedim bu niyə getmir? Heç alışmamışam da ortadan bölünmüş ekrana. Ya fikirləşin ki, ortadan bölünmüş ekran, indiyənə kimi ən nifrət elədiyim şeydir də. Dəlisən. PlayStation 1-in vaxtlarında o, bilsə nə idi o? İnanırsan PlayStation 1, 2, 3, 4 heç birində bəyənmirəm onu. Sən nə bilirsən ey? Ay kişi oynamışam ey, elə oynar. Oldular buna baş salsın ki, əsas elə budur. Özdə Call of Duty. Təsəvvür elə, sən deyirsən ey ki, 2 nəfərə bölünmüş. 4 nəfərə bölünmüş Call of Duty oynayırdıq təsəvvür elə. Ayda, ağırdır. Bir dənə buna bax, mən yeriməyimə bax sən cana. Görürüm. İçimdən keçdim. Yox, bu niyə belə oldu ala? Səndə niyə həmişə buglar olur belə şeysən? Həmişə yox, ilk dəfə də olur bu. Şeydə də olmuşdu, adını səndə God of War-da. Ayda, hə, Atrey birdən şey... Atrey. Xiyara dönmüşdü. O bilsəm niyə olmuşdu? Mən oynamağa başladım, sonra kiçik patch çıxdı. Ayda. Ayda bu əyri deyə tam ölçəm birəmi bu ara düşür. Mən oynadım, oynadım, sonra kiçik patch çıxdı. O patchı apply elədim. Patch? Patch? Patch çıxdı burada, patch. Patch. Azərbaycanca patchdır da. Patch. Nəysə də patch çıxdı, o da ki... Bilmirəm, nəsə səhv elədim, save fayllarında mı nəsə problem çıxdı. Xiyar kimi dayanmağa başladı. İnternetdə demişdilər ki, şeydə də, o iki halda olur. Bir, save file zədələnəndə, o da belə hallarda olur. Sən ölə... Protek üçün maraqlı deyil də, başa düşsən. Özün-özünə danışsan indi. Sən ölə... Nə pis elədin, ə?
Öl elə, yaxşı ki öldün. Getduq. Niyə bəzilər məndə soruşurdu ki o nətər yara oldu? Neysə? De git, de öl elə. De öl elə, aa nah sana bak kollaborasiya. Davay. Ayda, yox, yox, da yox. Davay. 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 Əşi, uşaq bilirik bu işi. Qəşəy, qəşəy, qəşəy. 3, 2, indi eləmə. İndi elə. Davay. Qəşəy. Bilirik bu işi biz. Təbii ki, prosta mən Michael Jackson kimi yeriməkdən bezdim. Qoy şeyə çatar, boss öldürək. Yox, buna bax, düz yeriyirəm, yana gedir də, fırlanmıram. Görürəm. Şey eləyərik, adını sən denəm. Save çatar, boss öldürək. Ay da, mən qorxuram ki, save-də də məndə bu qala. Ay, doğru da nəyə, bəlkə indi çıxıq gerək. Bəlkə qayıtdıq, yoxsa qayıtmadıq. Qayıt, düz elədik də, bura getməliydik. Aha, mən öldüm. Düz elədik, düz elədik. Tak, mən qaldırıram həmişəki kimi yuxarı. Qəşək. Hop. Bunun içində yazmışdı ki, sağa sola fırra. Mən də vurdum, o da belə oldu. Wing. Hara çıxdın? Hə, gördüm. Bilmirəm nə üçün post söndürdüm də yəni. O mırta qoyulur orası da. Ya bunu yenə eləyək. Bunu yenə eləyək. Gəl. Lezzetli. Çok mərasız bir şeydi. Bunu onun içinde nəsə var? Chris adı nədir? Mırta da. Burnu uzunları öldürmək üçün vaxtında. Pilisosla burada dalaşırıq ola. Gözünə bax, bunun gözünə bax. Yenə gözü buradadır xiyarın. Sən arasında hamısında var ya gözümünə bax. Gulk, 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 gulk. Lup. Bu burun deyə əslində, deyər burnudur. Ha, göy fil kimidir. Yəni ha. Heyvanizasiya olunmuş əşyalar. Biri var humanizasiya, bir də var heyvanizasiya. Animalizasiya. Təzə söz uydurmuşam, heyvanizasiya. Ay, səhv elədin, ged oradan şeylə keçək. Haa, mən şey eləməliyəm. Qəşək, kodunu tap deyir, hə, kodunun ağzına bəhməz. Sən bura fürməlisən. Bilirəm, bilirəm, bilirəm. Aa, bir dəfə də mən eləmişdim. Aha. Çöməldin. Aha. Mən heç bilmirdim ki, orada çöməlmək lazımdır. Sən oynayırsan deyə bilirsin. Bəqraz buna göre keçə bildik. Qəşək. Burada nə ayırdıq, yadımdan çıxır. Mən çıxırdım üstə, mən çıxırdım bura. Sonra sən sürətli gedib onu qaldırırsan. Aa, yadıma düşdü, davay. Aa, yaşamalı deyəs. Getduq. Davay. İndi buradan sonra da bura belə. Aa, yaşa. Oradan tullayır məni varonkanın içinə. Hop. Sonra da mən yuxarı qaldırıram. Aa, gel. Sən at. Yar, neynəm sən yenə? Düzəldi. O, zor. Düzəldi. Ay, xiyarı eləmirsən, girsən içində. Turbaların içində problem var. İminli turbanın içindədir problem. Yəni, turbanın içində o bug yaşandı. Bəlkə o turba prosto düzəldin, amma animasiya problemi idi, nə isə? Hə, yadıma düşdü bu. Davay, bunları sor. Mən də atıram bura. Satmadı. Ağıraşdırmalıydıq bunu. Davay, davay, davay. Bu nədir vəbşə yumru yumru? Allah, şeydir, bitdir. Nəyisə, bəsdir. Şeydir, businka bit. Aa, boşa düşdüm. Sevdim özü bildim, mən nəyə göndərməliyirəm, nəyisə. Bildim, bildim, hə. Göndərməz olaydın. Gəttik. Yekə qantel qaldırdı, aşağıya geçək. Qanteldir, o qantel oxşuyur, amma bəlkə o deyilir. Biz bir dəfə oynayanda da qərarı gəldi ki, qantel zamanın cəhət belə deyil. Tak. Mənim həzm sistemini məhv elədiniz. Və çürüməyə kənara qoydunuz, indi ikiniz də öləsiniz. Yox, saxla, mən səni təmir eləyəcəm. Bir yerdə təzdən işləməyə işləyərsən də yəni. Yalan danışma! Yalan danışmır, yalan danışma. Baba mühəndisdir, bax. Yaxşısı özdür.
Sən doğrudan da yaxşısın, tərifədə yoldaşının. Deyə, bunlara doğrudan inanasın, hə? Elə olsaydı, səni təmirləsəydilər. Tərcümə elə də. Qoy, bədənimi qaydım, real, səni təmir eləyəcəm. O, dəqiq. Eğer elədirsə, onda niyə Turbo X2000-i aldın, ha? Nə? Məni Turbo X2000-dən dəyişdiniz? Əvəz elədiniz. Pretensiyas nədir, bilmirəm. Sovra bilməyən fransız polis olsun, ha? Mən sizə göstərəcəm kim zor sorur. Okey, mən gedirəm. Getdik. Nə mi? Hakimi həm keçən dəfə sən eləyirdin, indi mən eləyirəm. Hə, indi sən eləsən. Əsas sənlikdir. Gəl beləyək, vəziyyətə uyğun dəyişərik. Məncə sən elə, hakim əsas sənlikdir. Demək, burada tema nədir? Bu belə qüsur. Mark çıxır ikinci mərtəbəyə. Mən tuturam buradan bunları, sovururam, onun xitəyinə tökürəm. Mən sorur. Qəşək. Canın yarısını apardı, qəşək. Birinci dəfəyə. Qəşək. Hop, bu belə vurur, bu xiyarın əlindən dur. Mərkəzdə qaça, mərkəzdə bombalardan mərkəzdə. İndi bomba yoxmasın mal. Gələcək də. Aha. Ayda gör hara qoydu bombanın birini. Davay. Vəsio, davay, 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 qəşək. Qəşək. Ooo, vəsio, Vietnam müharibəsi başladı. Dəlixanadır. Şey deyə bu balaca zırh paketlər. Var el. Nə də onun adı? Xlapuşqalar. Üç bucaqlar. Hə, isə ol, 10 qəpiydi, nə idi, 5 qəpiydi. Ayda, səhv elə deyək, qıraqları atlamısını. Mən burada nətər eləyim indi bunu. Nə tez elədi ya bu? Çünki daşlar, bombalar elə yerdə idi ki, götürə bilməzdik. Of, nə dəydi? Bir daş canımın yarısını apardı. Okey, ortada olaq bu dəfə. Davay, çıx yuxarı, çıx yuxarı. Davay, zor, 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 zor. Qəşək. Qəşək, qəşək. Ayda, son ikisi getmədi. Getdi, prosta biraz yuxarı tutmaq. Aa, aa, aa! Bax, Michael Jackson'ın rəqsi burada çatışmır, bax. Oy. Aha. Zor. Davay, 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 biraz yuxarı qaldır. Qaldıram, qaldıram. Ağzına girməlidir hamısı. Aa, bir dənə. Axırıncı, axırıncı. Nə var ki bunu öldürməyə? Hop, hop. Aha. Tak. Ay, daha pisdəydi mənə. Davay. Heç mənim köməyim lazımdır, mən siz də eləyə bilərsin. Davay, davay, bircə dənəsini. Qəşək. Davay, so. Yatıq, yatıq. Və indi dünyanın ən pis hərəkətini eləyəcək. Yatıq. Bunun vaxt, bitirmək vaxtıdır. Eləməyək. Nə edirsiniz? Səncə də bu artıq deyil. Elədi, amma o bizi öldürməyə çalışırdı. Ayda. Ayda, ona bax. İndi bu iqırışqalarla, plisasla zadının deyə şirin səhnədir də. No epikliyə bax. Amma adamın gözünü çıxartdıq öz əllərinlə. Adam deyil, plisasın, brad. Plisasın. Yəni, karakter deyək də. Gedək, Rose tapmalıyıq, o getməmişdən. Ümid edirəm ki, o bilir bizə nə olub. No, nə məncə bilir. O eləyib. O düzəldi bu kuklaları. Hə. Bəs niyə ona bizə oxşatdı? Oxşadı kuklaları. Niyə bunu deməmişdin mənə? Niyə desin ki? Uşaqdır, nə uşaq gedib gigiş işlərini görür. Aa, yəqin ki. Yaxşı, gedək onu tapaq. Nəysə, bu isə növbəti bölümə. Hə, save-dir. Növbəti bölümdə görüşərik, gözəl uşaqlar. Bəli, növbəti bölümlərdə görüşənə dək, hələlik.